Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Ukrayna Xarici İşlər Nazirliyi Rusiya tərəfinə sorğu göndərərək Ukrayna sərhədləri yaxınlığında hərbi fəaliyyətin təfərrüatını açıqlamağı tələb edib. Bu barədə qurumun rəhbəri Dmytro Kuleba özünün Twitter səhifəsində yazıb. Kiyev tələblərinə etimad və təhlükəsizlik tədbirləri üzrə Viyana sənədinə istinad etməklə irəli sürüb. Rusiyanın cavab vermək üçün 48 saat vaxtı var. Cavab verilməməsi və ya qeyri-kafi, qeyri-adekvat məlumat verilməsi halında Ukrayna fövqəladə iclas çağırmaq üçün Rusiya Federasiyasına və Viyana sənədinin iştirakçısı olan digər dövlətlərə müraciət edəcək, deyə Ukraynalı diplomat bildirib. Qeyd edək ki, Rusiya Xarici İşlər Naziri Ukrayna tərəfinin sorğusunu əsassız adlandırıb.